özünü insana istedən, hərdən insana dəst edən, ətri insanı məst edən bir çiçəkdir eşk. Eşk həyatını bəhs edən, ruhu özündə əks edən, döynə döynə rəqs edən bir ürəkdir eşk. İndi bildim mi? İndi duydum mu? İndi gördüm mü? Ömrüm nə deməkdir eşk? Heç düşündüm mü? Eşkə düşdüm mü? Taş olan qəlbim nə gərəkdir eşk? İndi bildim mi? İndi duydum mu? İndi gördüm mü? Ömrüm nə deməkdir eşk? Heç düşündüm mü? Eşkə düşdüm mü? Taş olan qəlbim nə gərəkdir eşk? Yarı aşıqa istədən, həyatı alt üst edən, bağıbanları məst edən bir çiçəkdir eşk. Eşk həyatını bəhs edən, ruhu özündə əks edən, döynə döynə rəqs edən bir ürəkdir eşk. İndi bildim mi? İndi duydum mu? İndi gördüm mü? Ömrüm nə deməkdir? Düşündüm mü? Eşkə düşdüm mü? Daş olan qəlbim nə gərəkdir eşk? İndi bildim mi? İndi duydum mu? İndi gördüm mü? Ömrüm nə deməkdir eşk? Heç düşündüm.